Hərkəs salamlayıram. Mən Həqiqət Yolu qəzetinin xüsusi müxbiri video blogger Rəhimov Rəşid. Həyat nə qədər şirin olsa da, ölüm heç bir insan övladının qaça bilməyəcəyi talih yazısıdır. Amma Allah qatında seçilmiş elə insanlar var ki, onlar ölmür. Cismən bu dünyanı tərk edib ruhən, yaradana, əbədiyyata qovuşurlar. Ölümlərin ən şərəfsizi də deyirlər buna. Bu, müqəddəs şəhidlik zirvəsidir ki, hər kəsə qismət olmaz. Ali Baş Komandan Cənab İlham Əliyevin rəhbərliyi ilə sentyabr ayında başlanan və 44 gün davam edən vətən müharibəmiz 30 ilə yaxın erməni işğalında olan torpaqlarımızın Qarabağın azadlığı ilə nəticələndi. Müharibə varsa, şəhid də var, qazi də, itkin də. Nə yazık ki, bu müharibəmiz də qurbanlarsız ötüşmədi. Azərbaycanın 3000-ə yaxın qəhrəmanı torpaqlarımızın azadlığı uğrunda şəhidlik zirvəsinə ucaldı. Minlərlə igid, qazi adını qazandı. Həqiqət Yolu TV olaraq bu layihəmizdə mütəmadi şəkildə hissə-hissə həmin igidlərimizi oxuyucularımıza tanıtdıracaq. Hər biri bir qəhrəmanlıq dastanı olan bu həyatlarla qürur duyuruq. Onları unutmayacağımıza, unutturmayacağımıza söz verdik. Allah hər birinə rəhmət eyləsin. Neftçalada hərbi vətənpərvərlik hissi hər zaman yüksək olmuşdur. Neftçalılar hər zaman istər, birinci Qarabağ müharibəsində, istərsə də vətən müharibəsində ön cəbhədə və arxa cəbhədə çox fəallıq göstərmişlər. Birinci Qarabağ müharibəsində 2016-cı ilin aprel döyüşlərində, İyul savaşlarında, o cümlədən vətən müharibəsində də böyük sücahət göstərmişlər. İkinci Qarabağ müharibəsində bu zirvəyə ucalan müqəddəs amallar uğrunda döyüşən, qorxun nə olduğunu bilmədən və xalq yolunda canını fəda edən Neftçalalı şəhidlərimizdən biri də Mahmud Təhmasiboğlu Məlikovdur. Vətən müharibəsinin qəhrəman, cəsur döyüşçülərindən olan, gəncliyini, ömrünü vətənə fəda edən Mahmud qələbəni görməsə də adını heç zaman unudulmayacaq qəhrəmanlar sırasına yazır. Mahmud Təhmasiboğlu Məlikov 1994-cü il aprelin 3-ü Neftçalı rayon Xorqarqaşlı kəndində anadan olmuşdur. Mahmud ailənin yeganə oğul övladı olmuşdur. Ailənin yeganə oğul övladı olan Mahmud subay idi və valideynləri ilə yaşayırdı. Heydər Əliyev adına Azərbaycan hərbi məktəbini bitirib, baş leytinant, bölük komandiri olmuşdur. Mahmud hər zaman deyərdi ki, mən də Azərbaycanın ərazi bütövlüyü uğrunda vuruşmaq istəyirəm. Bu arzusuna çatan qəhrəman döyüşçümüzün ucaldığı şəhidlik zirvəsi ilə adını Azərbaycan tarixinə əbədi yazdırıb. Vətən müharibəsinin ilk günlərindən ön cəbhədə olub, həmin ərazilərin düşmən işğalından azad olunmasında xüsusi sücahət göstərib. Döyüşdüyü müddətdə bir çox erməni postunu, texnikasını və əskərlərini məhv edib, müharibəyə sevinərək, gülərək gedən və bu torpaq yurd üçün canlı, qanlı, əsirgəməyən qəhrəman döyüşçümüz. Şəhid, baş leytinant Mahmud sonuncu dəfə ailəsi ilə oktyabr ayının 11-də əlaqə saxlayıb. Hər şeyin yaxşı olacağını deyib, silahdaşlarından biri danışır. Həmin gün hava çox dumanlıydı, göz gözü görmürdü, hamımız oturmuşdu. Vətən müharibəsində şəhid olan baş leytinant Mahmud Məlikovun atası Təhmasi Məlikov da oğlu ilə bağlı xatirələrdən danışarkən belə deyir. Mahmud evin ikinci övladı idi. Ondan böyük bir bacısı var. Əslində Mahmudun hərbiçi olmasını istəmirdim. Tək oğlan idi. Bilirdim ki, çətin olacaq. İstəyirdim ki, müəllim olsun. Ancaq hərbini seçdi. Və soruşanda dedi ki, heç bir çətinliyim yoxdur. 2015-ci ildə leytinant rütbəsi alaraq Ağcabəddə xidmətə başladı. Daha sonra Beyləqanda xidmətini davam etdirdi. Elə ondan vətən müharibəsinə getdi. Mahmud ötən il avqust ayında evə gəlmişdi. Səhər tezdən onu yola salanda maşından ikinci dəfə düşüb anası ilə görüşdü və dedi, onsuz da
bir de bura gelmeyeceğim. Onunla maşına minib getdi. Artık nişan etmək ərəfəsindeydik. Üzüyünü de almışdı. Bacımın yeznəsi bibim oğlu hərbiçi olub. Və Mahmud da onlara baxıb bu yolu seçmişdi. Mahmud evimizin 50 metr məsafədə qəbirsanlıqla dəfn olunub. Hər gün gözümün qabağındadır. Elə pəncərəm onun qəbrinə baxır. Anası ikinci qrup əlildir. Vətən müharibəsində döyüşəndə Mahmudla telefonla əlaqə saxlayırdı. Elə oldu ki, oktyabrın 11-də günortadan sonra ona zəng çatmadı. Sonra öyrəndik ki, oktyabrın 14-də şəhid olub. Və yalnız ayın 29-u onun nəşini ərazidən götürüb dəfn etdik. Mahmud bizə söylədi ki, nə oturmuşsunuz, durun şəhidimizin qisasını alaq. Bura oturmağa gəlməmişik, deyirdi. O gün Mahmud çox tələsirdi. Sanki şəhidlik zirvəsinə ucalmağa tələsirdi. Bu söhbətimizin üstündən 2 gün keçmədi ki, komandir özünün də dediyi kimi şəhadət şərbətindən içdi. Həmin gün Füzuli istiqamətində qızğın döyüş gedirdi. Hər tərəfdə dəhşətlə atışma səsləri eşidilirdi. Biz o gün bir neçə silahdaşımızı itirdik. Döyüş zamanı bir çox qəhrəmanlıq göstərmiş və oktyabr ayının 14-ü 2020-ci ildə Füzuli istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub və doğulub boya başa çatdığı Neftçala rayonunda son mənzilə yola salınıb. Azərbaycanın Füzuli rayonunun işğalından azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyə və sücayətə nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 25-12-2020-ci il tarixli sərəncamına əsasən Mahmud Məlikov ölümündən sonra Füzulinin azad olunmasına görə, igidliyə görə və vətən uğrunda medalları ilə təltif edilib. Vətən torpaq uğrunda canından gedən şəhidlər heç zaman unutulmur. Onlar qəlbimizdə əbədi yaşayır. Diqqətinizə görə minnətdaram. Allah bütün şəhidlərimizə rəhmət eyləsin. Başın sağ olsun.